Bugün Lalə Babaşova başprokurorluq qarşısında tək adamlıq etiraz aksiyası keçirib. Vətəndaş iddia edir ki, Sabunçu rayon xəstəxanasının saxta rəyi əsasında Suraxanı rayon prokurorluğunun qərarı ilə onun oğlu günahsız yerə həbs edilib. Təfərrüatlar video reportajda. Şikayətim odur ki, Suraxanı rayon prokurorluğu ilə Sabunçu rayon xəstəxanı üçlə bir-birinin əlinə vurur. Sabunçu rayonu yalandan diaqnoz verir, rəy verir. Gəlin Suraxanı rayonu da oraya əsasən statiyanı gücləndirir. Mən də bunların elədiyi fiktiv biabırçılığı, yalanı, saxtalığı, rüşvətxorluğu sübut elədim. Sübut elədim ki, bunların qoyduğu rəy deyil, rəy həmin rəy deyil. Çünki bu üç dənə professor mənə sənət verdi. Uşağı aparıb müayənədən keçirdim. Müayənədə, indi hal-hazırda siz təsəvvürünüzə gətirin. Həkimin işi üçün hakim, məhkəmə, həkimi prokurorluğa rədd cavabı verib ki, həkimin işini gedin araşdırın. Araşdırma üçün də 15 gün müddət verilir. Rədd cavabına 15 günə mənə prokuror, Sabunçu rayon prokuroru cavab verməliydi. 7 ayda həkimi gizlədirlər. Gəh deyirlər ki, ölüsü ölüb, gəh deyirlər xəstədir, gəlmir. Hərəsi bir cür danışır. Bax, bu dəqiqə, mənə Fəqan müəllim deyir ki, deyirəm, ay Fəqan müəllim. Deyirəm, Fəqan müəllim, 15 gün ərzində həkimin işi bilinməliydi. Hal-hazırda mənim oğlumun işimi verdiniz məhkəməyə. Halbuki mənim oğlumun işi birbaşa həkimlə əlaqədardır. Həkimin yalancı saxtakar rəyinə əsasən tutulub. Əgər bu dəqiqə hal-hazırda araşdırma gedirsə həkim haqqında mənim oğlumun işi niyə gedməlidir? Həkim haqqında araşdırma gedirsə icazə verin, mənim də oğlumun işi dayandırılsın. Bir daha da həkim öz iş yerinə gəlmir, necə həkim gəlir? Həkim öz yerində gəl, öz fəaliyyətindədir. O narkoman qadınlar da hal-hazırda, öz narkoman qadınlar var, 50 dənə gündə oğlan qəbul edir. 43 ailə yazıb, Suraxanı rayona 43 ailə deyir ki, gün ərzində 50 dənə ailə, 50 dənə oğlanları, qızları, gəlinləri körləyirlər. Xalqı məhv eləyirlər. Suraxanı rayonu bizə cavab verir ki, prezidentin göstərişi var pandemiya devrində, qadınları tutmaq olmaz. Tusadna institutdan, 5 nömrəli xəstəxanadan və dəmir yolundakı xəstəxanadan adlısanın tanınmış professorlarla rəylərinə oğlanı apardı, müayənə elətdirdi, müayənə zamanı göstərdi ki, nəinki bunun ürəyində bıçaq zədəsi var, nəinki bıçaq zədəsi var, heç onun ürəyində çırtma zədəsi də yoxdur. Gətirib qoydum həkimin qabağına, həkim sırası boynunu aldı. Səbuhi Xəlilov sırazı boynuna aldı, qayıtdı mənə, dedi ki, mən gedib yatacam, amma gör sənin oğlumun başına nə oynaşdıracam. Bəli, baxmırlar, heç nəyə baxmırlar, ancaq yalandan cəmatı qoyun sürüsü kimi o tərəfə keçin, bu tərəfə, hər yerə. Bir ildir mən Respublika prokurorluğuna gedib gəl. İndi bilmirəm, yuxarıda Kəmran Əliyevin xəbəri var, bilmirəm Kəmran Əliyevin xəbəri yoxdur. Amma aşağıdakılar, faktiki əlimdə sübutum var. Qəribədir ki, qəribədir, həkim deyir ki, səs yazması. Bağışlıq həm, oğlunuzda məhkəməsi olub qarıb, nədir? Oğluma təzəli ilə göndərdilər, burada Respublika prokurorluğunda elədilər, Suraxan rayonunda iş 120 idi, özləri keçirdilər 126-ya, göndəriblər məhkəməyə. Mənim də tələbim odur ki, hələ təzə başlanğıcdır. Mənim bu dəqiqə tələbim odur ki, mənim oğlum Səbuhu Xəlilovun yalancı rəy əsasında tutulub. Niyə onun işi araşdırılır? Hələ araşdırılaşdır, mənim uşağım məhkəməsi niyə başlayıb? Qoy araşdırılsın, həqiqət üzə çıxsın da. Həqiqətin, məndən 1000 manat rüşvət, 800 manat rüşvət alıb, audio yazıda da var ki, bəli, səs mənimdir. Boynunda daldı məhkəmədəki səs mənimdir. Niyə baxmırlar? Səbəbləri nədir? Onu da səbəbi göstərsin, məqsəd göstərsin, nə ki, bir səbuhunu niyə gizlədirik, niyə? Baş prokurorluqda görüşmüşəm, Elmar Kuryer var, Suraxan rayon kuryerdir. O ilə görmüşəm, görüşmüşəm sonra, indi Fəqan müəllimlə görüşmüşəm, bir də ki, Fəxri müəllimlə görüşmüşəm. Və səsinizi kanalınız vasitəsilə kimi çatdırmaq istəyərdiniz? Prezidentimə, yalnız və yalnız prezidentimə. Prezidentim görsün ki, o məmurları hansı yollara əl atırlar ki, eşdirsən, cibləri də olsun. Ancaq öz cibləri üçün, öz mənfəətləri üçün işləyirlər. Heç nə üçün işləmirlər. Biz sustuq, keçən dəfə də demişəm, bir daha deyirəm. Biz sustuqca bunlar xalqın qanını içir. Biz sustuqca bunlar daha çox quduzlaşır. Biz sustuqca ali məhkəmələr, bunlar
ne bileyim, ağır cinayetten daha çok cinayet edirlər. Balalarımızı bilerekten, göre göre, yalandan tutup elimizden alırlar. Bəsdirinde bu kadar kan içmək olar. Bunların evladı yoxdur mu? Bunlar hansı millətdəndir? Bunlar Azərbaycan xalqının niyə qanını içir? Niyə qanı əmir elər? Bunlar xalqın niyə qanını əmir? Məqsədləri nədir? Hə? Bir deyirlər, iki deyirlər. Neçə nəfərlərlə bunlar xalqın qanını niyə əmirlər? Hansı anıya baxırsan göz yaşlı qalıb. Bəsdirində. Bəsdirində. Mən demirəm ki, sübut eləsinlər mənim oğlumun cinayətini. Mən onlara sübut elədim ki, oğlum günahsızdır. Mən onlara sübut elədim ki, rey yalancıdır. Mən onlara sübut elədim ki, məndən 1000 manat rüşvət alıblar. Sübutlarımı, faktlarımı hamısını qoymuşam qabaqlarına. Mən onlara sübut verdikcə onlar üzüm məndən çevirir. Yeterince elimdə sübutlarım, faktlarım var. Nə istəyirlər? İstəyirsiniz yaxınlaşaq qəbul şöbəsinə? Yaxınlaşıram da qəbul eləyən var ki. Bir il. Neynirlər heç nə? Həqiqəti bilirlər. Mən onlara həqiqəti sübut eləmişəm. Göstərmişəm həqiqəti. Həqiqəti göstərmişəm, rəy yalandır. Əgərlər o rəy yalandır, düzüm. Bax, onda mən bura bugün bu müraciət edirəm. 3 dənə professorun məndə sənəti var ki, oğlan təmin. Onda gəlsin ona professorlar üçün cinayət iş açsınlar. Ya gizlətdirləri Səbuhu Xəlilov üçün cinayət iş açsınlar. Ya da mənə rəy verən ki, oğlan rəyində heç nə yoxdur. Professorlar üçün cinayət iş açsınlar. Görüm hansı məni alladır. Məni professorlar alladır, yoxsa bu Xəlilov alladır. Rüşvət xor. Bilirsiniz prezident haqqında nə dedi mənə? Deyirəm ki, Səbuhi müəllim, Azərbaycan Respublikası prezidenti bu yaxınlarda ömürlük həbslərin azad elədi. Qayıtı dedi ki, havayı azad elədi. Əlini də belə tutdu, pulun aldı deyə prezidentin azad elədi də. O səs yazması məndə var və mən o səs yazmasını gətirib Respublika prokurorumu təqdim eləmişəm. Hamısı başını çevirdi mənlə. Mənə deyir ki, sənin prezidentin rüşvət xordur. Özdə məndən rüşvət alala dedi bu sözü. Sübutlarım, faktlarım var ya, biri var ki, dillə deyim. Biri var ki, sübutum var əlimdə, gətirib təqdim elədim. O sözü kim dedi? Səbuhi Xəlilov mənə dedi ki, dedim, prezidentim ömürlük həbsdə olanları azad elədi. Əlim belə tutdu, dedi, havayı elədi, pulunu aldı elədi də. Sən prezidentin deyir mənə neynir, bunların hamısı audio yazıda var. Sabunçu rayonu buna qulaq asır, üzün çevirir. Yeganə insan burada, Sabunçu rayonun kuryeri Elşad müəllim dedi ki, qələt eləyir. Prezident haqqında o sözü deyir, Eldar müəllim. Qalan burada kim var ha? Hamısı o səsə qulaq asır, qulaq asır. Mənə yox, audio yazıyor, qulaq asır və üzün çevirir. Belə işləyirsiniz prezident üzü. Asir Respublika prokurorluğunda oturanlar, rüşvətxor adlandırırlar. Sübut gətirib vermişəm, dəlil gətirib vermişəm. Belə çevirsiniz prezident üzü. Belə durursunuz onların arxasında. Dövlət üzün arxasında belə durursunuz. 10 manat hansısa pul alıb qoyub cibinə deyənə nə prezidenti sayırlar, nə xalqı sayırlar, nə anıya yazığı gəlirlər. Sübutum var da, sübutla hərəkət eləsinlər. Oğlunuza neçə il həbs cəzası veriblər? Əvvəl 120 vermişdilər, 11 ildən 13 il göstərdi. Nə göstərdi? İndi də öz güyə, öz maraqlarını 120-yə hörmət eləyiblər də, mənə hörmət eləmişsiniz. Faktlarıma, sübutlarıma hörmət eləməmişsiniz heç mənim. Mənim faktımla, mənim sübutumla, mənim oğlumun yerində Səbuhi Xəlilov oturmalı idi. Sübutsuz danışmıram ki, gəlsin. Aynı altısı, hamını xahiş eləyirəm, çox xahiş eləyirəm, yaxşı, ağır cinayətlərdə gəlin çəkiliş aparın, saat 4-də gəlin çəkiliş aparın, gəlin çəkiliş aparın, faktlar, sübutlar üzə çıxsın, hamısı üzə çıxsın, həqiqət üzə çıxsın, həqiqət, görsünlər ki, xalqın başına nə oyun açırlar, görsünlər ki, bunlar xalqın başına nə oyun açırlar. Tək mən tək deyiləm, məni kimi. Ay Azərbaycan xalqı, mən tək deyiləm, məni kimi o qədər gözü yaşlı analar var ki. Bax, dünənləri mən caza çəkmə məntəqəsində idim, dünənləri. Orada kopya mənim hadisəm kimi bir ana var idi, ana. Ağlayırdı ki, Sabunçu rayonunda cərrah yalandan diaqnoz qoyub oğluma 13 il iş verdirir. Bax, dünənləri şu alanda caza çəkmə məntəqəsində bir ana da məni kimi ağlayırdı. Mədənin aşağı hissəsindən deyir, bıçaqla
biraz çat. Mən ki, heç bıçaq olmayıb əlimdə. Siz təsəvvürünüzə gətirin ki, ortalıqda bıçaq yoxdur. Qan ləkəsi yoxdur. Amma o deyirlər ki, ürəyinin alt mədəciyinə 1 santimetr bıçaq girib. Baykan hanı? Paltarda qan yoxdur. Özə ki, xəstəxanaya adam, qurulan adam zərər çəkmir. 12 radələrində hadisə baş verib, bütün professorlara burada müraciət edirəm. Rəşad Mahmudova burada müraciət edirəm. 4 santimetrlik ürək, bu hissədən ürək əməliyyatı olarmı? 5 saatdən sonra xəstəxanaya gedib. Şahidləri döyə-döyə ifadə verdirirlər. Şahidlər gəlmir.